İslam İnkişaf Bankı'nın 51. illik toplantısı Bakıda keçirilir. 3 gün bu tədbir baş tutacaq. Tədbirin də adını qoyublar Sərhədsiz Gənclər, amma İqtisadiyyat Nazirliyi mənə, gənc jurnalistə sərhəd qoydu. Məni dəvət etməyiblər, canları sağ olsun. Amma bu tədbirdə gülməli məqamlar olub. Kanala abunə olun, biraz danışım, gülək. Qeydiyyat, yəni akreditasiyadan keçəndə sistem donub. Hamı növbədə gözləyib, ondan sonra bizimkilər deyib ki, qardaş etməyin, eləməyin, biz bir könürə bu qonaqlara ayıb keç, olmasa onları keçirin. Deyirəm, qardaş, İqtisadiyyat Nazirliyinin sistemi, adi vergilərin sistemi 10 illərdir ki, işləmir. Elə bəyannamə vermək istəyirsən, donur sayır. Ayın 20-sinə kimi də verməlisən axı. Ancaq gecə saat 3-də 4-də durub buxaltırlar, mühasiblər hesabat verirlər ki, birdən 20-sini ötürərik, 40 manat cərimə gələr. Ümumiyyətlə, sistemli işdən danışsaq, məktəbə qəbulda sistem açılır, sistem donur. Uşağı məktəbə qoya bilmirsən. Midanın mənzilləri satışa çıxır, sistem açılır, donur, ev ala bilir və s. və axır. Bu başqa bir mövzudur, qoyaq bir kənara. Orada da volontyorlar var, xarici qonaqlar gəlir. Bu volontyorlar seçəndə heç olmasa elə seçərsiniz. Bunlar ingilis dilini bilər də. Go, qabağa. Çox üzr istəyirəm sözümü məclisdən kənara, amma elə bir qoyun otardılar. Qardaş, bunu biraz sistemli eləmək olardı, yoxsa yox. Amma tədbirin ən yaxşı tərəfi də, onu da demək lazımdır, pulsuz yemək verirdilər. Yəni, ora qatılan iştirakçılar pulsuz abed eləyə bilirlər. Bax, o yaxşı nəticə idi. Siz nə düşünürsünüz? Ümumiyyətlə, İslam İnkişaf Bankının Azərbaycanda fəaliyyəti neçənci ilə təsadüf eləyəcək? Gələcək, gəlməyəcək? Bunlar haqqında fikirləriniz nədir? Şərh bölməsində danışaq.